20 yanvarın Azərbaycan xalqı üçün tarixi dərsləri bax bu gün nədir? Mən sizə bu məsələ çox uzun və çox ağır məsələdir. Sualın cavabı ancaq konkret onu deyə bilərəm ki, hər bir insan və hər bir vətəndaş güclü olduğu kimi hər bir dövlət, hər bir millət də güclü olmağa çalışmalıdır. Əgər bugün dünya maşrabında gedən proseslərə baxsaq, güclülər güclüləri əzirlər bütün sahələrdə. Ona görə də bizim yeganə məqsədimiz və yolumuz bu olmalıdır ki, bugünə qədər əzilmiş isə də bugündən sonra heç olmasa gücümüzü toplayıb dünyada güclü, qüdrətli bir dövlət qura bilək. Və bunun bütün verdiyi sualın qısa mənası odur ki, güclənmək lazımdır bütün sahələrdə. Valla Azərbaycanın tarixi həmişə bütün dövlətlərin müstəmləkəsi olmayıb, amma həmişə zülüm altında qalıbdır. Və ruslar birinci dəfə deyil, ruslar 170 il bundan qabaq gəldilər və bütün Azərbaycanı tutdular, zorla tutdular və ondan sonra da hər zaman burada əgəmənlik elədilər. Və bu hadisə də onu göstərir ki, Azərbaycan gərək öz xalqı, öz millətinə dayanaraq hər işi görsün. Əsas odur ki, hələ də Rusiyadan, şimaldan gələn təhlükələr önlənməyib, torpaqlarımızın işğalı bitməyib və bu torpaqların işğalı bitməyənə qədər, torpaqlar işğaldan azad olunmayana qədər bu 20 yanvar şəhidlərinin ruhu qarşısında borcumuzu yerinə yetirmiş olmayacaq. Bizim müstəqilliyimizi də qorumalıyıq, torpaqlarımızı işğal altından da qurtarmalıyıq və məhz bu zaman 20 yanvar şəhidləri qarşısında öz mənəvi borcumuzdan çıxacaq. Amma şimaldan gələn təhlükələr hələ də qalır. Yanvar və ümumiyyətlə bu şəhidlər xiyabanı bizim dövlət müstəqilliyinə və ərazi bütövlüyündə uğrunda mübarizəyə şəhidlərimizin qanı ilə yoğrulmuş bir abidədir. Və 20 yanvarda şəhidlərimiz də bizə hər gün xatırladır ki, biz dövlət müstəqilliyimizi böyük mübarizə nəticəsində əldə eləmişik. Qarabağ üçün minlərlə Azərbaycanlı könüllü savaşa gedib canlarını qurban veriblər. Və biz heç zaman dövlət müstəqilliyimizdən vaz keçmərik, heç zaman ərazi bütövlüyündən vaz keçmərik və Azərbaycanın dövlət müstəqilliyində, ərazi bütövlüyünün də qarantiyası sinəsində Rusiya orden və medallarını gəzdirən dövlət məmurları deyil, Azərbaycanın hakimiyyət düşərgəsində məskən salmış Rusiyanın 5-ci kolonu deyil, necə ki, bax, bu şəhidlər zamanında yalın əllə tankların altında dayandılar, Azərbaycanın dövlət müstəqilliyinə qovuşdurdular. Azərbaycan xalqı yenə də həmin o amala sadiqdir. Azərbaycan xalqı kimsəyə imkan verməz ki, onun dövlət müstəqilliyini heçə indirsin, ərazi bütövlüyünə əl uzatsın və bugün şəhidlərimizə verilən bu yüksək qiymət Lavrova da Azərbaycanın ərazi bütövlüyünü şübhə altına alan hər kəsə layiqli bir cavabdır.